Siz hansı zaman kəsiyində bunun baş verə biləcəyini ehtimal edirsiniz? Artıq bu artıq ilər belə deyim bir il zaman kəsimində mütləq ki Xankəndi Azərbaycan bayrağına bir yuva olacaq, Azərbaycan əsgərinə yuva olacaq. İnsanlarımız orada məskunlaşacaq. Təbii ki orada erməni əhali də ola bilər. Onlar da orada Azərbaycan vətəndaşını qəbul edəcəkləri təqdirdə yaşaya bilərlər. Bəs Rusiya sülh məramlarının Rusiyanın mövqeyi bununla bağlı necə olacaq? Çünki Cənubi Qafqazda öz mövqeyini itirmək istəmir. Belə olan halda əgər Xankəndidə, Xocalıda, digər ərazilərdə, tamamilə Qarabağda Azərbaycan bayrağı ucaldılsa, bu zaman Rusiya hər hansı bir formada həmin ərazidə, belə deyim də, hər hansı bir qarşıdırıcı mövqe sərgiləyə bilərmi? 1923-2023, 100 il. Və biz yeni 100 illiyin astanasındayıq. O yeni 100 illiyin astanasında bir çox məsələlər bizdən yanadır. Bir, Rusiya Ukraynada bataqlıq saxlanmış vəziyyətdədir. İki, qərb dövlətləri Cənubi Qafqazda sülhdən yanadır. Üç, bizim hal-hazırda strateji müttəfiqlərimizin sayı gün keçdikcə artmaqdadır. Və biz bunu müvəffəqiyyətlə istifadə edə bilsək, Rusiyanın bizə təsir edəcəyi heç bir məsələ qalmayacaq.